Kişilər bir olmur atam balası. Qorxağı var, igidi var. Amma hər kişinin öləndən sonra qəbri üstə ağlayası, bir qara paltarlı gözəl qadına ümidi var. Sən öləndə kim olacaq gözlərini bağlayan? Qardaş mı olacaq, yadım olacaq? Bu dünyada bəlkə sənə ən çox ağlayan, ən çox ağlatdığın qadın olacaq. Göz yaşları yuduqca baş daşını, qəbrində qurcalanıb deyəcəksən, ilahi, illər boyu ağlatdığın bu qadın görən necə saxlayıb bu qədər göz yaşını? Bircə kərə nə saçını oxşamışam, nə gözünü silmişəm, gözlərimə batır indi saçlarının hər dəni, illər boyu bu qadına mən axı dərd vermişəm, indi görən niyə çəkir dərdimi? Bu qadın baş daşımı öpüb sığallamaqdansa yumruğu ilə döysə, döysə yaxşıdır. Qəbrimin üstündə ağlamaqdansa məni söysə yaxşıdır. Yeri, yeri qara paltarlı qadın. Kiri, kiri qara paltarlı qadın. Bu qəbir də min qəbirdən biridir. Baş daşımı bəsdi bastım bağrına. Bütün mən ağlayanlar kiridir. Sən də kiri. Qəbrim damar. Ağlama.